Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Qərbin Kiyevin Kırım'a zərbələr indirilməsinə razılıq verməsi Moskvanı NATO'ya qarşı hərəkət etməsinə imkan yaradır. Oxu24.com xəbər verir ki, bunu Rusiya Təhlükəsizlik Şurasının sədri muavini keçmiş prezident Dmitri Medvedev deyib. Onun sözlərinə görə bu, Rusiyaya alyansın istənilən ölkəsinə və bütövlükdə NATO'ya qarşı müharibə elan etməyə imkan verir. Təəssüf ki, apokalipsislə bağlı proqnozlar getdikcə özünü doğruldur. Qeyd edək ki, Dmitri Medvedev daha əvvəl Qərbi və Ukraynanı nüvə silahının tətbiqi ilə hədələmişdi. Xatırladaq ki, Rusiya 2014-cü ildə Kırımı ilhaq edib. Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 24-də başlayıb. Ukrayna ordusu bu ilin iyulunda cəbhədə əks hücum əməliyyatları həyata keçirir.